الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله أما بعد الله سبحانه وتعالى kardeşimizin kestiği acizi kabul etsin. Allah سبحانه وتعالى bereket versin. Allah سبحانه وتعالى evlatları salihlerden etsin. Ve hemçini bütün Müslümanların. Sonra bu salafliği hakkında danışmak istedim. Çünkü salafi deyəndə çoxu bu bir tariqət kimi, bir şəxsə bağlılıq kimi. Nəcür ki, başqa dəstələr var, tariqətlər var. Və elə bilirlər ki, bu da bir tariqətdir, bu da bir yenilikdir. Yox, elə deyil. Sələf sözünün mənası keçmiş deməkdir. Keçmişdəki olanlar. Və keçmişdə sələf salih deyəndə salih sələfimiz, keçmişimiz, qızıl keçmişimiz. Onlar kimlərdir? Rasulullah sallallahu aleyhi və səlləm hadis şərifində buyurdu ki, ən xeyirli insanlar mənim əsrimdə yaşayanlardır. Yəni, əsrimdə 100 il həmin əsr ona aiddir vaxtda. Mənim ən xeyirli insanlar mənim əsrimdə yaşayanlardır. Və sonra onlardan sonra gələnlər və sonra onlardan sonra gələnlər. Deməli, üç dəfə oldu, üç əsr. Deməli, sələf deyəndə bu üç əsr əsas nəzərdə tutulur. Sahabələr, tabiinlər və tabiinlərdən sonra gələn ətba tabiinlər. Bunlar tutulur nəzərdə. Və həm də ki, yəni sələf deyəndə biz bənzilər düz başa düşmür. Elə bilir ki, sələf deyəndə, yəni biz bunlara, nə tər ki, o birisi dediyim kimi, təriqətlər, o cəmaatlar, o şəxsə bağlanan kimi, elə bilirlər ki, biz də yəni, həmin şəxslərə bağlıyıq. Yəni, onlar səhv də desə, nə də desə, yəni, o şəxslərə bağlıyıq. Onların dediyinə, yox, burada incə bir məqam var. Onlar Rasulullah sallallahu aleyhi və səlləmlə sahabələr. Birbaşa vəhiyin gəlməsini görürdülər və nəyə görə gəlməsini bilirdilər. Məsələn, bir söhbət olsa bizim aramızda, əlbəttə ki, orada olan adamlar daha yaxşı bilir ki, söhbət nədən başlayıb, nə üstündə oldu, nə üzərində getdi və ya kim o birisi adamdan, yəni hansı ki, orada olmayıbdır, əlbəttə. Və sonra, onlardan sonra gələnlər. İkinci məsələ də var ki, ədalətdir. Yəni, biz onların nədir? Saf olmasına deyirik, saf olmasına həm də. Çünki Rasulullah s.ə.v-lə onlar həmin o dediyi dövrlər, buna Quran da şahid deyilir, həmin o üç möminlərə və həm də bugünə kimi də davam edir ki, onların yolunu gedənlər ki, var saf şəkildə dediyimiz kimi və onlar deməli nədirlər? Safdırlar, hansılar? O üç əsrdə olanlar həm də düzgünlər. Və həm də hədisin axırında nə deyir? Sonra onlardan sonra bir dəstə gəlir. Yəni, sonra onlardan sonra gələnlər nə edirlər? Yəni, yalandan şahidlik eləmək, yalandan and içmək, belə şeylər oldu. Ya, məsələn, and içəcək, soramları şahid gətirəcək. Və yaxud da şahid gətirib sonra and içəcəkdir bir məsələyə. Yəni, bu, deməli, nə deyir? Həm də bu, həmin bu təriflənən bu əsrdəki adamlarda nə yoxdur? Yəni, bu cür yalancılıq, bu cür, məsələn, saxtakarlıq yoxdur. Çünki Quran, bayaq dediyimiz kimi, sünnə bunları sübut edir. Və onlar saf idilər. Biz də onların saf dövrün, yəni saf keçmişimiz, saf, yəni sələfdə onların dövründə çox adamlar vardı. Və ola bilər ki, həm də, məsələn, sahabələrdən elmdə güclü hansısa tabiyin olsun. Ola bilər, məsələn, tabələrin də arasında hamısı, məsələn, elmli də öyləydi, məsələn, o qədər. Məsələn, İbn Abbas kimi də öyləydi hamısı, məsələn, Muaz ibn Cəbəl kimi də öyləydi və s. Amma fəzilətdə yenə də sahabələr hamısından üstündə hər bir şeydə. Bu, demək deyil ki, məsələn, hansısa tabiyinin elmi, hansısa sahabədən çoxdur, o fəzilətlidir. Yox, sahabələrimiz fəzilətlidir. Bunu, yəni, yektirliyi nəyən hamı qəbul edir. Və həmçini, bu deməli, saflı, ki, hansılarda bu üç əsrdə vardır, bunlar nədir? Bizim sələflərimizdir. Çünki onlar birbaşa, nədir? Quranı görmüşlər, sahabələr. Və onlardan sonra gələn, Allahdan sonra gələnlər də bunlardan götürmüşlər. Yəni,
Bura bizim için, bizim selefi dediğimiz, yani keçmiş dediğimiz, kızıl keçmişimiz, salih keçmişimiz bulardı. Biz bunlardan ne neri, elm alırız ve öğreniriz ve ne neri, bunların yolunu gedirik. Çalışırız ki, onların yolunu gedir. Elbette ki, buna dediğim kimi sünnada çoxlu dəlillər var. Resulullah sallallahu aleyhi ve sellem buyurdu ki, Yahudiler 71 firqətə bölündü, dəstəyə bölündü, təriqətə bölündü. Yəni, Hristiyanlar 72 təriqətə bölündü. Bu ümmət isə 73 təriqətə bölünəcək, yola bölünəcəkdir. Və hamısı cəhənnəmə, birbirindən başqa hamısı nədir, cəhənnəmə daxil olacaqdır. Soruşdular, ya Resulallah, onlar kimdir? Və dedi ki, mən bugün nəyin üzərindəyəmsə, mən və mənim sahabələrinin yolunu gedənlər. Və birbaşa açıq dedi, Resulullah sallallahu aleyhi ve sellem qeyd elədi. Və burada əlbəttə ki, bunlar nədir, dediyim kimi, xeyirli insanlardır ki, Resulullah Allah subhanahu aleyhi ve sellem Quranda Allah deyir, onlardan razı idi və onlar da Allahdan razı idilər. Və başqa bir ayət-i şərifdə Allah subhanahu aleyhi buyurur ki, haqq bəyan olandan sonra kim Resulullah ası olarsa və möminlərin yolundan başqa bir yol seçərsə, və onu deyir, o tutduğu yola yönəldərik və sonra onu cəhənnəmə atarıq. Orada necə bir pis bir qalan yerdir, nə bir əzablı bir yerdir. Və gördüyümüz kimi, kim Resul'a qarşı çıxarsa, orada həmin o yer silinmədi, fikir ver, onu da əlavə elədi Allah Teala. Əlavə elədi ki, möminlərdən başqasının yolunu gedərsə. Tək deməli, onu demədi. Onu da əlavə etdi ki, deməli, bunlar bir-birinə bağlıdır, zəncir var. Bayaq dediyimiz hədis ki, onlar dedi, 3 əsrdir, onlar dedi və sonra gələnlər də var, qiyamət gününə kimi. İndi bu 3 əsrdən danışırıq, biz söhbət onlardan gedirik. İndi bax, və nədir? Əlavə elədi Allah Teala yəni Rəsuluna qarşı çıxmaq və sonra nədir? Möminlərin yolundan başqasını, başqa bir yolu seçərsə. Möminlər kimlərdir? Onlar dediyim kimi, o xeyirli əsrdə, Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında yaşayan xeyirli insanlar və onlardan sonra gələnlər və onlardan sonra gələnlər. Yəni, bax, bunlardır bizim sələfimiz. Yəni, sələf deyəndə bunlar elə bilir ki, biz məsələn deyirik ki, məsələn, sahabələrin yolunu getməyi, məsələn, tabeinlərin, alimlərimiz var orada, məsələn, Rəbbani alimlər. Bu təriqətdə özləri batıl yoldadırlar, onlar şəxsə bağlıdırlar. Ha. Sonra onlar ədalətli idilər, məsələn. Onlar saf idilər, həm də. Çünki bayaqki hədisdə dedik ki, yəni onlardan sonra gələnlər nə edəcəklər? Yəni şəhadət gətirib sonra and içəcəklər. Və yaxud da and içib sonra şəhadət gətirəcəklər. Şahid gətirib and içəcəklər və yaxud da and içib sonra şahidlik gətirəcəklər. Yəni onlarda yəni yalançılıq olacaqdı. Onlarda məsələn saxtakarlıq olacaqdı. Şəhadəti zur, saxtakarlıq, şahidlik eləmi. Deməli onlar bundan təmin edirlər. Hansılar ki onlar dediyimiz kimi onlar məsələn seçilmiş insanlar. Çünki Allah Teala bərəkət verir bu vaxtda. Və həmçinin Allah Subhanahu taala indi məsələn gəlir axı bu tərəfə. 1400 il keçibdi. Daha da çox. 1400 il keçib. İndi bizim nə tərbəs bu elmə çata? 1400 il məsələn biz nə tərbilər o vəhi nəyə görə nazil olub? Səbəb nə idi və nə məsələ idi orada? Biz bilmərik. Bayaq dediyim misal kimi ki, yəni hazırda olan adam daha, yəni orada olan məsələ içində olan adam daha yaxşı bilir. Amma nədir? Allah Subhanahu taala deyir ki, əvvəlincilər, birincilər, əvvəlincilər, mühacirlər və ansarlar və onların yolunu deyir, yaxşılıqla gedənlər. Allah onlardan razıdır, onlar da Allahdan razıdır. Yəni, onlar kimlərdir? Fikir ver. Bayaqki ayətlərdə onlara deyirdi. Sonra gəldi ki, ənsarlar, mühacirlər. Onlar əvvəlincilərdir, əvvəlincilər. Həmişə əvvəlincilər və əvvəlincilərdən sonra gələnlər də onların yolunu yaxşılığına gedən. Yaxşılığına getmək nədir? Yaxşılığına getmək odur ki, onların birbaşa nə cür vəhi çatdırıblar, Quranı nə cür çatdırıblar, Peyğəmbər sallallahu aleyhi ve sellem dediği hədisləri nə cür çatdırıblar, biz de o cür onlara əməlləyəndə bu ehsan, yəni yaxşılıqla o yolu getmək sayılır. Allah onlara ağacları altından çaylar axan cənnət vəd edib. Və gördüyünüz kimi, sələf bir təriqət deyil, sələf sözün dili. Və sələf sözündən, məsələn, mən sələfiyəm, yox, mən müsəlmanam deməliyik biz. Biz müsəlmanıq, əlbəttə. Bizim dinimiz İslamdır və biz hamımız müsəlmanıq.
Ama indi dediğimiz kimi Peygamber sallallahu aleyhi ve sellem haber verdi ki hiç, yani o vakti bu kadar firikat, tarikatlar yok idi. Düzdür mü? Ve onlar ne diye Peygamber sallallahu aleyhi ve sellem haber verdi. Ve hemen o tarikatların olması hakkında bize malumat verdi. Ve hem de bize onun müalicesini de dedi. Ha. Ona göre de biz de çalışmalıyız ki doğru yolu gidelim. Yani ki o bizde başkaları veya dediğim gibi dedim yukarıda ki başkaları ne diyor? Özleri mesela hansısa bir şey düz olsa da olmasa da veya da mesela ona gelirler. Ne diyor? Bağlıyorlar ki gömüş bunlar böyle şeyler seleflerde yoktu. Ve hemşin de biz veya dedim ki biz Müslüman ol. Ve ama şimdi bu tarikatlar olduğu halde. Yoksa sen hansı Müslümanlardansan? IŞİD'cisan, Rafizisan, Sufisan, uçanlardan. Hansılardansan? Bak onda diyorsun ki biz sırf Peygamber sallallahu aleyhi ve sellemin yolunu gider. Ve onlardan sonra onun dediği, öğüdüğü, Kur'an ve sünnenin öğüdüğü kesler. Ve onlar yakşılığına giden insanların yolunu gidiriyor biz. Ama onlara bağlılığımız yoktu bizim. Biz onları seviliyiz. Ama bizde umumiyetle şahsa bağlılık olmaz. Yani, ha, bir tane Peygamber sallallahu aleyhi ve sellemin kovluğu, dedikleri götürülür. Heç vaxt. Ama ola bilər ki, bizim alimlerimizden onlar səhv edə bilərlər, xata da edə bilərlər. Əlbəttə ki, biz onu ne deyir, səhvləri götürmürük. Ha, bu məsələdə də biraz deyərdim ki, bir iki dəqiqə. Deməli, bəzən görürsən ki, bu müməyyilərdir, sonra bu hizbiçilərdir, bunlar da bu tezə çıxan oyunlar, bu əsr köhnədir. Amma bu tezə uşaqlar nə deyirlər? Xata eləyib də. Yomuş ki biz xata nəsə bilmirik, xatanı bağışlamağı da bilmirik. Yəni xata başqa şeydir. İnsan xata eləyər, biz de bilirik. Xata eləyərsə bir savab kazanır. Düz deyərsə iki savab kazanır. Ama bir de var ki, yani qəsdli şəkildə eləyir. Biri var ki, məsələn, deyirsən ki, bu müsəlman ölkəsini dağıdır bu fikirlər. Məsələn, Suriyada, məsələn, Çeçenistanda və yaxud da məsələn başqa yerdə. Bunlar olmuş o biz. Yani, deyir, xata da eləyir. O boyda xata olur. Milyonlarla insan gedir. Vətən dağılır, ölkə dağılır. Namus gedir. Bu deyir, xatadır. Bu xata deyil. Bu xata deyil. Yani sadəcə nədir bunların dediği? Bunlar nədir? Gizlənirlər onun arxasında. Ha, onun arxasında gizlənirlər ki, güyamış ki. Onu var da belə bir şey. Yani bunlar həm mütələvvindirlər. Yani cürə-bəcürə oyunlarla, yani məsələlərlə cəmaatı başını qarışdırırlar, aldadırlar daha doğrusu ki, yani öz yani doğru şəkillərin gizlətsinlər. Nədirlərsə onu gizlətmək üçün yalanlar. Ve bu kadar sələflərin yolu budur demektir. Sələfi budur. Sələfiyyə bu demektir. Yani keçmişimizin. Hatta bizde de bu siyasi aləmdə de deyirlər. Filan məsələn ölkənin başçısı öz sələfinin verdiği qərarı verdi. Yani ki keçmişdəkinin verdiği qərarı. Keçmişdəki bir tane bu sözdür. Vəssalam. Yani burada şəxsiyyətlərə bağlı başka şeyler yoxdur. Ve hem de məsələn bu məsələn sən deyirsən ki mən sələfiyəm. Yani bu anlaşılmalıdır ki mən Rasulullah sallallahu əleyhi və səlləm dövründə olan yani necə nazil olub, necə başa düşülübsə o cür yolu gedən bir insanam yani. Bu müsəlmanam. Vəssalam. Budur. Allah Subhanahu taala qardaşımızın övladdan xeyirli eləsin, kəssi yəqi qəbul eləsin. Allah ölkəmizi əmnaman içərisində eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Qazi qardaşımızla da bir söhbət elədik. Həqiqətən də onlar bizim fəxrimizdir. Biz onlarla həmişə yani sevinirik və bizim onların boynumuzda haqqı var. Bizim bu rahatlıq, bu günləri yani Allahın rəhməti ilə onlar səbəb olublar ki, yani biz qalibiyyəti də həm də ölkə başçımız ki, bu məsas qərar verən, bu addımı atan kişi kimi yani bir başçımız var bizə. Allah onu da qorusun. Amin. Allah onu da xeyirli ömür nəsib edəsin. Amin. Allah təala ona da uğurlar versin hər addımında, amin, xeyirli addımlar atsın. Amin. Allah Subhanahu taala bizə əmin-amanlıq nəsib edəsin. Həmişə Allah təala bütün müsəlmanları qorusun. Amin. Allah rəhm eləsin. Subhanakallahumma bihamdik, nəşhədu an la ilaha illa anta, nəstəğfiruka və nətubu ilayk.